Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə Xırdalan şəhərində əla yerdə, kupçalı, ideal təmirli, yeni tikili 16 mərtəbəli binanın 6-cı mərtəbəsində içi tam dolu vəziyyətdə, əşyalı vəziyyətdə 2 otaqlı gözəl bir mənzil çəkib təqdim edirəm. Dəyərli izləyicilər, əvvəlcə qeyd edeyim ki, mənzilimizin qiyməti 99 min manatdır, əla qiymətdir. 2 otaqlı, içi tam dolu kupçalı mənzildir. Kristal Abşeron bir yaşayış kompleksində yerləşir. Yeni binalarındadır, xüsusilə vurğulayım. Binanın 2 səliqəli sürətli lifti var. Həyəti, uşaqlar üçün oyun yerləri, qarajı, 7/24 kamera və mühafizə sistemi var. Yaşayışlı binadır, blokları səliqəlidir. İdeal bir variantdır. Bu isə qonaq otağı oldu, mətbəxlə birlikdə. İstilik sistemi kombidir. Buradan keçid alaq. Deməli, dəhliz hissəsinə qapıları çox keyfiyyətlidir. Təmiri çox gözəl olunub. Bu hissə mənzilimizin dəhlizidir. Bu gördüyünüz çöl giriş qapısıdır, ağır seyf qapıdır. Sağda belə bir paltar asmaq üçün yer yığılıb. Mənzilin çox gözəl, yüksək aurası var, dəyərli izləyicilər. Baxın, bu hissədə yerləşdirilib. Deməli, yataq otağı. Belə bir yataq otağı var. Burada pəncərə düşür və balkon düşür, dəyərli izləyicilər. Bu hissədə balkondur. Çəkilişə gecə eləyirəm. İçərisində yəni radiatorları, kombisi, hər bir şey var. Baxın, belə göstərim sizlərə. Hazır vəziyyətdədir. Pəncərənizi götürüb köçüb yaşayırsınız. Bax, bu vəziyyətdə. Mənzilimizin kvadrat metrəsi 46 kvadrat metrdir. Burada girən kimi sağda yerləşdirilib sanitar qovşağı. İçərisində aksesuarları əla vəziyyətdə qalıb, duş kabinası da var. 6-cı mərtəbədir, hörmətli izləyicilər. Məktəb bağça ətrafındadır. İçərisində də olmayan obyekt yoxdur, dəyərli izləyicilər. Çox gözəl yerləşməsi var. Tam mərkəzdə Heydər Əliyev prospektinin üzərində yerləşir. Qarşısından şəhərə və Xırdalan daxili bütün avtobuslar keçir. Əldə etməyə tələsin, kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Sağ olun, növbəti çəkilişlərdə görüşərik.